Tamam Şalar, biz bugün ikinci bölmenin 13. mövzusunu işleyeceği elektromagnet indüksiya hadisesini. Elektromagnet indüksiya hadisesi nedir? İndüksiya ümumiyyətlə yüklərin belə deyək də ayrılması, elektrostatik indüksiya yarısala yüklərin məsələn cismə bez neytral cismə mənfi zərrəci, mənfi yükü cismi yaxınlaşanda mənfilər ondan qaçırdı. Müəyyən bir istiqamətdə hərəkət edirdi. Və yaxud müsbət bir yüklü cismi, neytral cismə yaxınlaşanda, o neytral cismin içindəki elektronlar hamısı həmin müsbət yükə tərəf hərəkət edirdi. Yəni bu proses elektrostatik induksiyadır. İndi elektromaqnet induksiyasında da belə başa düşək. Cismə bir maqnit yaxınlaşdıranda metal tutan ki kapalı bir nagildir. Ora magnet yaxınlaşdıranda nə baş verir? O metal nagil içərisində bilirik ki, çoxlu sayda sərbəst elektronlar var. Və elektron yüklü zərrəcikdir. Və olan biz magnet yaxınlaşdıranda o həmin magnet sahəsinin təsiri ilə başlayacaq hərəkət eləməyə. Və bu sahə təkcə bir elektrona təsir etməyəcək. Oradakı olan bütün elektronlara təsir edəcək. Və bir elektron hansı tərəfə gedəcəkdirsə, bütün elektronlar da onun tərəfinə hərəkət edir. Çünki hamısı mənfi zərrəcikdir, hamısı da eyni sahənin tərkibindədir. Və bu zaman elektronların hərəkəti baş verir. Yəni bu da cərəyan yaranmasına gətirib çıxardı. Yəni ona görə də elektromaqnit induksiyası hadisəsində induksiya cərəyanı deyilən bir cərəyan yaranır. Və bu bilirik ki, cərəyanın da xassələrdən biri olur ki, öz ətrafında maqnit sahəsi yaradır. Yəni istilik, maqnit kimyəvi təsiri var elektrik cərəyanı. Bu təsirlərdən biri də maqnit təsiri. Deməli, cərəyanlı nagil maqnit sahəsi yaxınlaşdı qapalı cərəyansı belə-belə qapalı nagilə. Onun içərisində cərəyan yaratdı. Sonra həmin cərəyan özü də öz ətrafında başlayır maqnit sahəsi yaratmağa. Burada artıq iki dənə maqnit sahəsi var. Birinci, biz əlimizdə tutduğumuz və o qapalı naqilə yaxınlaşdırdığımız maqnitin sahəsi. İkinci, bu maqnit ki ora yaxınlaşır, o naqildə başlayır cərəyan yaranmağa. Həmin cərəyanda öz ətrafında ikinci bir maqnit sahəsi yaradır. Yəni birinci əlimizdəki maqnitin sahəsi, ikinci də həmin cərəyanın yaratdığı maqnitin sahəsi. Və bunlar orada başlayırlar bir-birlərinə təsir göstərməyə. Maqneti biz yaxınlaşdıranda nə baş verir? Fikir verin, bu elə bir ki, qara qapalı dolaqdır, bir halqa şəklində bir məftildir. Biz maqneti ora yaxınlaşdıranda, bax maqnetin qüvvə xətləri var, fikir verin bu şəkildə. Maqnet yaxınlaşanda o dolağın içərisində, yəni qapalı naqilin içərisində daha çox bir qüvvə xətti keçir. Yəni o oxların sayı çox olur. Uzaqlaşdıranda azalır. Yəni bu zaman o hərəkət baş verəndə o naqildə cərəyan yaranır. Elə belə yaxınlaşdırıb sakit saxlasaq maqnetin cərəyan yaranmayacaq. Ya geri çəkməliyik ki, maqnet qüvvə xətlərinin sayı azalsın, ya da irəli gətirməliyik ki, qüvvə xətlərinin sayı artsın. Bax bu zaman induksiya cərəyanı meydana gəlir. Sonra həmin cərəyan özü də öz ətrafında maqnit sahəsi yaradır. Sonra o sahələr bir-birinə başlayır əks təsir göstərməyə və necə təsir göstərir? Deməli, baxaq bunu 14-cü paraqrafda. Qüvvə yaxınlaşdıqda cərəyan istiqamətini təyin edək. Belə deyək, alüminium halqadır. Biri açıldı, biri qapalı. Yəni kəsik olanla da eyni təcrübəni həyata keçiririk. Tam qapalı olanda fikir verin, maqneti yaxınlaşdıranda bu halda qaçır maqnetin qabağına, uzaqlaşır o yana. Maqneti geri çəkəndə halda maqnetin dalıyacağına gəlir. Yəni yaxınlaşdıranda ondan qaçır, uzaqlaşdıranda geri gəlir. Deməli, bunlar bir-birinə əks təsir göstərir. İndi bu maqneti gətirib burada eləsək, bu halda yerindən tərpənməyəcək. Nə o yana, nə bu yana. Çünki tam qapalı deyil axı. Bax, kəsikdir arası. Bu elə deyir ki, o uşaqlar üçün oyuncaq qatar yolu qoyuruq. O qatar yolu evdə yumru halqa qoymuşuq. Orada reysləri aralasa, o qatar fırlana bilərmi? Xeyr, gəlib həmin yerdə ilişib dayanacaq. Kəsik yerdə. İndi baxaq bunu, bax belə bir halqadır. Biz maqneti bura yaxınlaşdıranda, bu bir qüvvə xətləri maqnetin
içerisinde daxil olur ve bu zaman etrafında cereyan yaranır. İndi baxın, həmin cereyanın yarattığı birleştirik kuvvet xətləri bizim üstümüze gelir. Bizim üstümüze gelirse demeli oradaki onu yaradan induksiya cereyanı saatin əksinə fırlanır. Eğer induksiya cereyanı saatin əksinə fırlansa, demeli onu yaradan cereyan şiddəti de saat istiqamətində fırlanır. Eyni şeyi burada da demiyorlar. Baxın, qüvvə xətləri bizden o tərəfə gedir. Deməli, onu yaradan induksiya cereyanı saat istiqamətində fırlanır. Deməli, həmin induksiya cereyanı yaratdığı cereyan şiddəti isə saatın əks istiqamətində fırlanacaq. Və bu zaman, bax, eyni proses gedəcək burada. Demək, biz maqneti yaxınlaşanda o maqnetdən qaçacaq. Maqneti geri çəkəndə maqnetin üzərinə hərəkət eləməyə başlayacaq. İndi bunu biz əyani təcrübə ilə də baxaq, yoxlayaq. Baxın, belə bir qurğudur. Demək, burada biz naqillərlə birləşdirmişik və gətirib bunu ampermetriyə qoşmuşuq. Və bizim də bir ədəd maqnetimiz var. İndi biz induksiya cereyanı həqiqətən yarandığını müəyyən edəcəyik. Biz indi əvvəlcə baxaq, bir qüvvə xətlərinin istiqaməti necə yönəlir. Yəni, bax, onu bax, belə bir ox vasitəsilə, məsələn, deyirik ki, bizdən o tərəfə gedir. Baba, fikirin halda içərisində keçəndə biz X istiqamətində, bax, X-ları görürük. Əgər bizim üzərimizə gəlirsə, baxın, oradan bizim üstümüzə gəldi, biz onun ancaq ucunu görürük, uç hissəsini. Ona görə biz onu nöqtə şəklində görürük. İndi baxaq, biz bu belə bir məftillərdən ibarət, məftil dolaqlardan ibarət, baxın, belə bir halqadır. Biz indi onu yaxınlaşdıranda, bu dolağa yaxınlaşdıranda görəcək ki, ampermetrin əqrəbi meyl elədi. İndi maqnitə baxın, bir də ampermetrə baxın. Ki verin. Baxın, maqniti hərəkət elətdirdikdə, yəni yaxınlaşdıranda və geri çəkəndə. Bax, bu induksiya cereyanının mövcud olduğunu göstərir. İndi baxaq maqnit nüfuzluğu mövzusuna. Baxın, belə bir məftili batareya qoşub içərisində bir dəmir içlik keçirsək, onun maqnit nüfuzluğu, maqnit xasiyyəsi güclənir. Deməli, maqnit xasiyyəsinə görə maddələr 3 qrupa bölünür. Diamaqnitlər, paramaqnitlər və ferromaqnitlər. Ən yaxşı maqnit sayısı güclü olanlar ferromaqnitlər adlanır. İndi bu təcrübəyə əyanı olaraq baxaq. Baxın, bunu bir şagirdim hazırlamışdı. Bunu bir verin, maqneti götürür, daha doğrusu dəmiri götürür və bu da maqnit xasiyyəsi yaranır.